Azərbaycan Respublikasının Daxili İşlər Naziri General polkovnik Vilayətəyvazov bölgələrdə vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq yanvarın 25-də və 26-sında Qəbələ rayon polis şöbəsində növbəti qəbul keçirib. Nazir əvvəlcə Qəbələ şəhərindəki Ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək əziz xatirəsini böyük hörmət və ehtiramla yad edib. Sonra rayon polis şöbəsinin inzibati binasında Şəki, Balakən, Qax, Oğuz, Zaqatala və Qəbələ şəhər və rayonlarından qəbula gələn 104 vətəndaş müraciətini dinləyən nazir onların problemlərinin həlli üçün nazirliyin adiatı baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Müraciətlərin bir çoxu yerindəcə həllini tapıb. Səfər çərçivəsində general polkovnik Vilayəteyvazov Daxili İşlər Nazirliyi daxili qoşunlarının Qəbələdə yerləşən hərbi hissəsinə gedib. Nazir orada ölkəmizin suverenliyi, bərazi bütövlüyü uğrunda şəhid olmuş hərbi qulluqçuların xatirəsinə uzadılmış abidəni ziyarət edib. Nazir Vilayəteyvazov hərbi qulluqçuların kazarma məhşəd şiraiti ilə maraqlanıb. Həmin Təminatın silah təminatı, avtomobil və zirhli texnika parkı, ərazidə aparılan abadlıq quruculuq işlərilə yaxından tanış olub. Sonra Daxili İşlər Nazirliyinin rəhbərliyi ilə hərbi hissənin qərargahında komandir heyəti ilə əməliyyat müşavirəsi keçirilib. Nazir hərbi qulluqçulara konkret tapşırıq və tövsiyələrini verərək, qanunvericiliklə müəyyənləşdirilmiş vəzifə və tapşırıqların öhdəsindən bundan sonra da layiqincə gələcəklərinə əminliyini ifadə edib. Sonda general polkovnik Vilayəteyvazov bölgə üzrə polis orqanlarında sıravi və Kiçik Rəis heyətinin xidmətə qəbulu ilə bağlı sıra baxışı keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan, polis orqanlarında xidmət etməyə hazırlaşan gənclər iştirak edib. 34-ü vətən müharibəsi iştirakçısı, 3-ü isə şəhid ailələrinin üzülləri olmaqla xidmətə qəbulun şərtlərinə uyğun olaraq 131 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.